Rayon İctimaiyyəti adından salamlayıram. Kürdəmirə xoş gəlmişsiniz. Bugün siz Kürdəmirə müqəddəs bayram ərəfəsində 22 min əhalimizə içməli təmiz bulaq suyu verirsiniz. İnsanlarımıza sağlam həyat bəxş edəcəksiniz. Su saflıqdır. İnsan həyatı üçün əvəz olunmaz nimətdir. Lakin biz Kürdəmirlər uzun illərdir ki, bu nimətin həsrətindəyik. Şükürlər olsun ki, sizin diqqət və qayğınız sayəsində bizim bu problemimiz həll olunur. Sizin təşəbbüsünüzlə, sizin tapşırığınızla yaradılmış rayonumuzun 30-a yaxın kəndində su təmizləyici qurğular fəaliyyət göstərir. İnsanlarımız bundan faydalanır, sağlam həyat keçirirlər. Ümumilikdə rayonumuzun əksər yaşayış məntəqələri su təmizləyici qurğularla, təmiz sularla təmin olunmuşdur. Bu işlər hal-hazırda davam etdirilir. Bütün bunlara görə rayonumuzun uşaqdan böyüyə qədər bütün əhalisinin minnətdarlığını sizə çatdırıram. Ölkəmizin bütün bölgələrində olduğu kimi rayonumuz da gündən yenə inkişaf edir. Gözəl əhval ruhiyyə hökm sürür. Şəhərimiz, kəndlərimiz, qəsəbələrimiz abadlaşır. Yeni parklar, xiyabanlar, mərkəzlər açır. Küçələrimiz yenidən qurulur. Yeni binalar tikilir. Yeni istehsal sahələri yaranır. Rahat yaşamağımız üçün, bizim firavanlığımız üçün hər şey edirsiniz. Möhtərəm cənab prezident, biz ziyalılar uzun illərdir ki, ölkəmizdə baş verən yenilikləri diqqətlə izləyirik. Son 10 ildə ölkəmiz gündən günə inkişaf edir. Dünya miqyasında öz şöhrətini, öz nüfuzunu, qüdrətini daha da artırır. Bütün bunlar bir reallıqdır. Bu reallığa siz nail olmuşsunuz. Özünüzün xalqa söykənən siyasətinizlə, uğurlu iradənizlə. Hər bir Azərbaycan vətəndaşının rahat yaşaması, hüquqlarından maneəsiz istifadə etməsi üçün hər cür şərait yaratmışsınız. Sizin tapşırığınızla yaradılmış asan xidmət qısa müddət ərzində geniş əhali kütləsinin rəğbətini qazanmışdır. Bu xidmət bir neçə gündür ki, rayonumuzda da fəaliyyət göstərir. İnsanlarımız bundan faydalanır. Ən xırda problemlərini belə qısa vaxtda, operativ şəkildə, ən başlıcası şəffaf şəkildə həll edirlər. Bütün bunlar bir reallıqdır. Bu reallığa siz dahil olmuşsunuz. Rayonumuzun hər yerində dincilik, abadlıq, quruculuq işləri görülür. Bütün bunlar bir daha bizi düşündürür ki, siz həmişə bizi düşündürürsünüz. Bizim problemlərimizin qayğısına qalırsınız. Bizim rahat yaşamağımız üçün, xoşbəxt gələcəyimiz üçün lazım olan hər şeyi edirsiniz. Biz Kürdəmirlər də bugünkü uğurlu inkişafımızın sabahını istəyirik, gələcəyini istəyirik, rahat, sakit yaşamağımızı istəyirik. Özümüzün, balalarımızın, nəvələrimizin, bütün Azərbaycan xalqının xoşbəxt gələcəyini istəyirik. Bütün bunları siz təmin edə bilərsiniz. Biz əminik ki, siz də bunu təmin edəcəksiniz. Siz güclü Azərbaycanımızın qarantısınız, rəmzisiniz. Biz də öz payımıza həmişə sizin olacağı, sizə arxa dayaq olacağı, sizi dəstəkləyəcək. Allah sizi qorusun.